Azərbaycan-Ermənistanla iki tərəfli münasibətlərin qurulmasına aid məsələlərin dialoq yolu ilə həllinin tərəfdarıdır. Beynəlxalq ictimaiyyət tərəfindən Ermənistan və Azərbaycan arasında normallaşma səylərinə dəstək verilməsi vacibdir. Bir tərəfli və qərəzli yanaşmalar bu səylərə töhfə vermir. Xarici İşlər Naziri Ceyhun Bayramov ATƏT-in Nazirlər Şurasının Stokholmda keçirilən 28-ci iclası çərçivəsində keçirdiyi görüşlərdə bu fikirləri səsləndirib. Niderland Krallığının Xarici İşlər Naziri Knapın, eləcə də Belarus Xarici İşlər Naziri Vladimir Makey ilə görüşlərdə münaqişə sonrası bölgədəki vəziyyət üç tərəfli bəyanatların icrası ilə bağlı Azərbaycan tərəfindən atılan addımlar, azad edilmiş ərazilərdə həyata keçirilən bərpa və yenidən qurma işləri barədə məlumat verilib.